Salam əziz şagirdlər. Bugün mən sizə tabeli mürəkkəb cümlə haqqında məlumat verəcəm. Tabeli mürəkkəb cümləni bir-birinə bağlayan vasitələr hansılardır? Nə zaman tabeli mürəkkəb cümlədə baş cümlə, nə zaman isə budaq cümlə işlənir? Bu haqda mən ətraflı məlumat verəcəm. İlk öncə onu qeyd edək ki, biz bilirik ki, cümlələr quruluşuna görə sadə və mürəkkəb olmaqla iki yerə bölünür. Sadə cümlələr bir qrammatik əsaslı, mürəkkəb cümlələr isə bilirik ki, 2 və daha artıq qrammatik əsaslı ola bilir. 2 və daha artıq qrammatik əsaslı ola bilir. Yəni, bəzən cümlədə mübtəda buraxıla da bilər, biz onu bərpa da edə bilirik, amma yenə də hər bir xəbərin ayrıca uzlaşdığı bir mübtəda, bir şəxs olur. Bu qayda bir qayda olaraq tabesiz mürəkkəb cümlə üçün keçərlidir. Yəni, tabesiz mürəkkəb cümlədə hər mübtədanın ayrıca öz xəbəri olmalıdır, hər xəbərin ayrıca öz mübtədası olmalıdır. Cümlədə mübtəda buraxıla da bilər. Biz onu bərpa edə bilərik. Amma tabesiz mürəkkəb cümlələrdə bu qayda belə deyək, özünü doğrultmaya da bilər. İlk öncə onu qeyd edək ki, tabeli mürəkkəb cümlə və tabesiz mürəkkəb cümlə nədir? Məsələni aydınlaşdıraq. Deməli, tabeli mürəkkəb cümlə odur ki, tabeli mürəkkəb cümlə, bir də tabesiz mürəkkəb cümlə. Tabeli mürəkkəb cümlələr o cümlələrdir ki, bir cümlə digər cümlədən asılı olur. Tabeli mürəkkəb cümlə, həm də tabesiz mürəkkəb cümlə. Hər ikisi mürəkkəb cümlədir. Yəni, hər ikisi nədən təşkil olunur? Sadə cümlələrdən təşkil olunur. Hər ikisi intonasiya ilə bağlana bilir. Hər ikisi bağlayıcıların köməyi ilə bağlana bilir. Və hər ikisində sadə cümlələr, yəni tərəflərində işlənmiş sadə cümlələr, sadə cümlənin müxtəlif məna növlərində işlənə bilər. Məsələn, tabeli mürəkkəb cümlədir. Tabeli mürəkkəb cümlədir. Və cümlənin bir hissəsi ola bilər müəyyən şəxsdə olsun, digər hissəsi olsun şəxssiz cümlə. Və ya tabesiz mürəkkəb cümlələrdə ola bilər ki, cümlənin bir komponenti, mürəkkəb cümlənin bir komponenti, yəni sadə cümləsi, bir hissəsi ola bilər ümumi şəxsli, digər hissə ola bilər qeyri-müəyyən şəxsli cümlələr. Yəni, şərt deyil ki, bütün cümlələr müəyyən şəxsli olsun və yaxud da ki, mürəkkəb cümlənin tərkibinə daxil olan bütün cümlələr ümumi şəxsli olsun və s. Biri müəyyən, digəri isə qeyri-müəyyən, biri ümumi, biri şəxssiz, hər ikisi şəxssiz, hər ikisi qeyri-müəyyən şəxsli cümlələrdən ibarət ola bilər. Tabeli mürəkkəb cümlənin qeyd etdik ki, tabeli mürəkkəb cümlələrdə bir cümlə digər cümlədən asılı olur. Tabeli mürəkkəb cümlələrdə əsas cümlə baş cümlə hesab olunur, baş cümlə və ondan asılı olan hissə cümlə isə budaq cümlə hesab olunur. Budaq cümlə hər zaman baş cümlədən asılı vəziyyətdə olur. Yəni, müxtəlif formada ola bilər. Tabeli mürəkkəb cümlədə birinci baş cümlədə işlənə bilər, birinci budaq cümlədə işlənə bilər. Hər iki halda budaq cümlə baş cümlədən asılı vəziyyətdə olur. Daha sonra biz qeyd etdik ki, tabeli mürəkkəb cümlələrdə hər mübtədanın öz xəbəri ayrıca olmalıdır, hər mübtəda ayrıca öz xəbəri ilə ayrıca uzlaşmalıdır. Bu sxem pozula da bilər. Düzdür, tabesiz mürəkkəb cümlələrdə də bəzən mübtəda buraxıla bilər. Məsələn, deyirik ki, dedim, eşitmədi. Dedim, kim, mən. Eşitmədi, kim, o. Hər mübtədanın buraxılsa da cümlədə biz onu bərpa edə bilirik. Eşitmədi, kim, o. Yəni, hər xəbərin ayrıca öz şəxsi, öz mübtədası var. Amma tabeli mürəkkəb cümlələrdə bu qayda, belə deyək, hər zaman özünü göstərməyə bilər. Biz tabeli mürəkkəb cümlələri bağlayan vasitələri indi öyrənərik. Bilərik ki, nə zaman hansı cümlələri biz düşünmədən onların tabeli mürəkkəb cümlə olduğunu müəyyən edəcəyik. Tabeli mürəkkəb cümləni bağlayan xüsusi komponentlər var. Bunlar hansılardır? İlk öncə tabeli mürəkkəb cümləni bağlayan vasitələr tabellik bağlayıcılardır. Tabellik bağlayıcıları. Tabellik bağlayıcıları bilirdik ki, onların da bağladığı cümlələr biri digərindən və yaxud da sözlər asılı vəziyyətdə olur. Ümumiyyətlə, tabellik bağlayıcılarının yalnız bir işlənmə məqamı var. O da tabeli mürəkkəb cümlələri bağlaya bilir.
Yəni biz bilirik ki, tabesizlik bağlayıcıları həm tabesiz mürəkkəb cümlələri bir-birinə bağlaya bilir, həm də sözləri, cümlə özürlərini bir-birinə bağlaya bilir. Amma tabelilik bağlayıcılarla yalnız bir işlənmə məqamı var. O da tabeli mürəkkəb cümlələr arasındadır. Yəni biz bir cümlədə tabesizlik bağlayıcısı görürüksə, deyə bilmərik ki, bu cümlə tabesiz mürəkkəb cümlədir. Amma biz əgər hər hansı bir cümlədə tabelilik bağlayıcısı görürüksə, əminliklə deyə bilərik ki, bu cümlə tabeli mürəkkəb cümlədir. Buna görə də biz tabelilik bağlayıcılarını yaxşı öyrənməliyik. Bəs tabelilik bağlayıcıları işlənən cümlələrdə nə zaman birinci baş cümlə, nə zaman isə budaq cümlə işlənir? Bu məsələyə baxaq. Deməli, tabelik bağlayıcıları hansılardır? Şərt, güzəşt bağlayıcıları, şərt, güzəşt bağlayıcıları, bir də səbəb və aydınlaşdırma bağlayıcıları. Səbəb və aydınlaşdırma bağlayıcıları. Şərt və güzəşt bağlayıcıları işlənən tabeli mürəkkəb cümlələrdə bir qayda olaraq birinci budaq, daha sonra isə baş cümlə işlənir. Məsələn, deyirəm ki, əgər gəlsə, danışaram. Bu cümlədə əgər şərt bağlayıcısıdır. Gördüyümüz kimi, əgər şərt bağlayıcısının işləndiyi cümlədə birinci budaq, daha sonra isə baş cümlə işlənmiş hesab olunacaq. Və yaxud da güzəşt bağlayıcısı. Hərçənd oxumursan, get, yat. Yəni, burada hərçənd güzəşt bağlayıcısıdır. Burada da birinci budaq, daha sonra isə baş cümlə işlənmişdir. Şərt bağlayıcıları hansılardır? Əgər, hərgah, madam ki, indiki, bir halda ki, bu bağlayıcıların işləndiyi cümlələrdə birinci budaq, daha sonra isə baş cümlə işlənir. Bir də güzəşt bağlayıcıları, hərçənd ki, bağlayıcıların işləndiyi cümlələrdə də birinci budaq cümlə, daha sonra isə baş cümlə işlənir. Səbəb bağlayıcılarının işləndiyi cümlələrdə isə birinci baş cümlə, daha sonra isə budaq cümlə özünü göstərir. Səbəb bağlayıcıları hansılardır? Deməli, səbəb bağlayıcıları çünki, ona görə ki, ondan ötürü ki, o səbəbdən ki, bunlar səbəb bağlayıcılarıdır. Aydınlaşdırma bağlayıcıları ki, belə ki bağlayıcılardır. Bu bağlayıcıların işləndiyi cümlələrdə də birinci baş, sonra budaq cümlə gəlir. Məsələn, mən gecikmişdim. Çünki tıxac var idi. Deməli, bu cümlə mürəkkəb cümlədir. Sadədir yoxsa mürəkkəbdir. Biz çünki səbəb bağlayıcısını görən kimi deyirik ki, bu cümlə tabeli mürəkkəb cümlədir. Çünki səbəb bağlayıcısının işləndiyi cümlələrdə bir qayda olaraq birinci baş cümlə, sonra isə budaq cümlə işlənir. Daha sonra məsələn deyirik ki, o oxuyur ki, kənddə həkim işləsin. Burada iki bağlayıcısı var, aydınlaşdırma bağlayıcısı. Deməli, bu cümlədə də birinci baş cümlə, daha sonra isə budaq cümlə işlənir. Amma yenə də diqqətli oluruq. Deməli, iki bağlayıcısı olan cümlələrdə baş cümlədə birinci işlənə bilər. Budaq cümlədə birinci işlənə bilər. Yəni, hər iki sxem iki bağlayıcısının işləndiyi
cümlələrdə özünü göstərə bilər. Bir qayda olaraq daha çox birinci sxem, yəni birinci baş cümlə, sonra budaq cümlə işlənir. Bu sxem uyğundur. Amma bəzən ki bağlayıcısı işlənən cümlələrdə budaq cümlədə birinci gələ bilir. Bu nə zaman baş verir? Bu o zaman baş verir ki, həmin cümlələrdə zaman məzmunu əmələ gəlsin. Məsələn, deyirəm ki, gəldim ki, səni görüm. Bir də var, deyirik ki, elə zəng vurulmuşdu ki, müəllim gəldi. Deməli, gəldim ki, niyə, nə üçün? Səni görmək üçün. Deməli, ümumiyyətlə, baş və budaq cümlənin yerini müəyyənləşdirmək üçün bu xüsusi qaydaları bilməzdən də əvvəl ən sadə, rahat bir yolumuz nədir? Baş cümlə hər zaman sual tələb edir. Məsələn, deyirəm, gəldim ki, cümləni yarımda saxlasan, digər cümlənin sualı ortaya çıxacaq. Niyə gəldim? Səni görmək üçün. Digər cümlə isə həmin suala cavab verir. Deməli, sual əmələ gətirən, sual formalaşdıran cümlə hesab olunur baş cümlə. Həmin sualın cavabı isə olur budaq cümlədə. Budaq cümlə də bir qayda olaraq baş cümlədən asılı vəziyyətdə olur. Digər cümləmizə baxaq. Elə zəng vurulmuşdu ki, bax, cümləmizin bir hissəsini səsləndirəndə digər cümlənin sualı ortaya çıxmır, formalaşmır. Elə zəng vurulmuşdu ki. Sual yoxdur ortada. Amma deyirəm, müəllim gəldi. Nə zaman? Elə zəng vurulmuşdu ki. Bu cümlə sual əmələ gətirdi, sual formalaşdırdı. Deməli, bu cümlə baş cümlədir. Amma digər cümləmiz isə hesab olunur budaq cümlə və budaq cümlə yenə də baş cümlədən asılı vəziyyətdədir. Ki bağlayıcılığın işləndiyi tabeli mürəkkəb cümlələrdə biz çox vaxt yenicə, indicə, təzəcə sözlərini əlavə edə bilirik. Yenicə, indicə, təzəcə. Məsələn, deyirik ki, elə zəng vurulmuşdu ki, müəllim gəldi. Zəng elə təzəcə vurulmuşdu ki, müəllim gəldi. Yenicə vurulmuşdu ki, müəllim gəldi. Bunları bura əlavə edə bilərik. Cümlənin özündə də işlənə bilər. Məsələn, deyirəm ki, işıqlar yenicə yanmışdı ki, yenidən söndü. Yenidən söndü. Deməli, işıqlar yenicə yanmışdı ki, sual tələb etmir. Amma işıqlar yenidən söndü. Nə zaman? İşıqlar yenidən yananda. Deməli, digər cümləmizə baxaq. Bir də uşaqlar, nəyə diqqət edirik? Tabeli mürəkkəb cümlə ki bağlayıcısı ilə bağlananda biz o cümləni sadələşdirib, məsələn, cümləni sadələşdirmək üçün nə edirik? Onun bağlayan vasitələri atırıq ki, bağlayıcısını atırıq. Zəng vurulanda müəllim gəldi. Bax, tabeli mürəkkəb cümləni sadələşdirəndə bu xəbərdəki hissəyə biz fiili bağlama şəkilsini əlavə edə bilirik. Və yaxud da deyirik ki, yenicə oyanmışdı ki, onu çağırdılar. Onu çağırdılar. Nə zaman? Yenicə oyanmışdı ki. Burada, deməli, ki-ni atanda, yenicə oyananda onu çağırdılar. Nə zaman onu çağırdılar? Yenicə oyananda onu çağırdılar. Deməli, zaman məzmununu bir növdən zaman məzmunu cümlə əmələ gətirirsə, yenicə, təzəcə, indicə sözlərini əlavə etmək mümkündürsə, cümlədəki xəbərə fiili bağlama şəkilçisini, anda şəkilçisini əlavə etmək mümkündürsə, deməli, burada birinci budaq cümlə, daha sonra isə baş cümlə işlənmişdir.
Yəni biz sadəcə olaraq bağlayıcılardan aydınlaşdırma bağlayıcısı olan ki bağlayıcısında belə deyək, bu məqama diqqət etməliyik. Daha sonra tabeli mürəkkəb cümləni bağlayan vasitələr hansılardır? Tabelsiz mürəkkəb cümlədə olduğu kimi burada da tabeli mürəkkəb cümləni bağlayan vasitələrdən biri də intonasiyadır. İntonasiya. İntonasiyanın köməkliyi ilə yaranmış tabeli mürəkkəb cümlələrdə bir qayda olaraq birinci baş, daha sonra isə budaq cümlə gəlir. Amma bu da hər zaman özünü doğrultmur. Bəzən cümlələrdə birinci budaq, daha sonra baş cümlədə işlənə bilər. Məsələn, intonasiyanın köməyi ilə bağlanma nə deməkdir ümumiyyətlə? İntonasiyanın köməyi ilə bağlanma o deməkdir ki, bizim tanıdığımız bütün tabeli mürəkkəb cümləni bağlayan vasitələrdən heç biri cümlədə iştirak etmir. Nə tabellik bağlayıcıları, nə indi bundan sonra izah edəcəyimiz digər bağlayıcı vasitələr heç biri iştirak etmir. Məsələn, deyirəm, gəldim, səni görüm. Gəldim, səni görüm. Başqa bir cümlə. Oxudun, danış. Gəldim, səni görüm, oxudun, danış. Bu cümlələr tabeli mürəkkəb cümlələrdir və bunları bağlayan heç bir vasitə yoxdur. Bəs biz hardan bilirik ki, bunlar tabeli mürəkkəb cümlədir və intonasiyanın köməyi ilə yaranır? İntonasiyanın köməyi ilə yaranmış tabeli mürəkkəb cümlələrdə çox vaxt ya ki, ya da sasəni bərpa etmək mümkündür. Əgər biz kini bərpa ediriksə, gəldim ki, səni görüm, bu zaman birinci baş cümlə, daha sonra budaq cümlə işlənir. Yəni bu cümlə bu sxemə uyğun gəlir. Yox, əgər biz sanı bərpa edə biliriksə, oxudunsa, danış. Bu zaman birinci budaq cümlə, daha sonra isə baş cümlə işlənir. Yəni tabeli mürəkkəb cümlə intonasiyanın köməyi ilə yaranıbsa, biz bilmək istəyirik, əmin olmaq istəyirik ki, bu tabeli mürəkkəb cümlədir. Biz orada ki və ya sanı bərpa edib asanlıqla tabeli mürəkkəb cümləni və yaxud da tabeli mürəkkəb cümlədə baş və budaq cümlənin yerini müəyyən edə bilərik. Daha sonra budaq cümləni baş cümləyə bağlayan vasitələrdən tanış olaq bağlayıcı sözlərlə. Bax, ilk öncə onu qeyd edim ki, bağlayıcı sözlə bağlayıcıları qarışdırmırıq. Bax, indi gəlin görək, bağlayıcı sözlər nələrlə ifadə olunur? Bağlayıcı sözlər ifadə olunur sual əvəzlikləri ilə. Və ya sual əvəzlikləri üstəgəl ki ədatının köməyi ilə yaranan cümlələrdir. Bunlar tabeli mürəkkəb cümlələrdir. Bağlayıcı sözlərlə bağlanan tabeli mürəkkəb cümlələrdə də bir qayda olaraq birinci budaq, sonra isə baş cümlə işlənir. İlk öncə budaq, daha sonra baş cümlə işlənir. Sual əvəzlikləri o zaman bağlayıcı söz kimi çıxış edir ki, sual vermək funksiyasını itirir. Yəni sual mənasını itirir. Mən durub desəm ki, bugün ayın neçəsidir? Sabah hava necə olacaq? Sən harada yaşayırsan? Yəni harada sual əvəzliyi görürüksə, biz deyə bilmərik ki, bu mürəkkəb cümlədir və bu da bağlayıcı sözdür. Bağlayıcı söz sual vermək funksiyasını, sual mənasını itirməlidir. Deməli, bəs bağlayıcı sözlə bağlayıcının fərqi nədir? Bağlayıcı sözlər gördüyümüz kimi sual əvəzliklərlə ifadə olunur. Məsələn, kim, nə, hara, necə, neçə və s. digər sual əvəzlikləri ilə və üstəgəl nə ki, kim ki, hara ki, necə ki, istəyirsən və s. Və üstəgəl ki ədatının köməyi ilə düzəlir. Amma bağlayıcılar isə köməkçi nitq hissələrdir. Gördüyümüz kimi kim, nə, hara bunların hər biri nitq hissəsi kimi əvəzlikdir. Əvəzliklər cümlə üzvü ola bilir, leksik mənaya malik ola bilir, amma bağlayıcılar isə cümlə üzvü olmur, leksik mənaya malik olmur. Sadəcə olaraq budaq cümləni baş cümləyə bağlamağa xidmət edir. Bağlayıcı sözlərin işləndiyi tabeli mürəkkəb cümlələrdə qeyd etdik ki, bir qayda olaraq əvvəlcə budaq, sonra baş cümlə gəlir. Məsələn, nümunə olaraq göstərək. Deyirəm, kim ki sənə hörmət edir,
Sən də ona hörmət et. Gəlin baxaq kim ki sual əvəzliyi tabeli mürəkkəb cümləni bağlayıbsa, biz deyirik ki, cümlə bağlanıb bağlayıcı sözlə. Gəlin baxaq görə burada sual məzmunu varmı? Kim sənə hörmət edir, sən də ona hörmət et. Burada kim sual əvəzliyi sual vermək funksiyasını itirir, cümlə öz vəzifəsində çıxış edir və tabeli mürəkkəb cümləni bir-birinə bağlayır və bağlayıcı sözün işləndiyi cümlədə bir növ birinci budaq, sonra isə baş cümlə işlənir. Gəlin bunu sual verməklə də yoxlayaq. Kim ki sənə hörmət edir. Birinci hissəni oxuduqda sual yaranmır. Amma deyirəm, sən də ona hörmət et. Kimə? İkinci cümlə bizdə kimə sualını formalaşdırır. Kimə? Sənə hörmət edənə. Birinci cümlədə isə bu sualın cavabı var. Sual tələb edən, sual formalaşdıran hissə adlanır baş cümlə. Və yaxud da başqa bir nümunə yazaq. Harada istəyirsən, orada qal. Burada da bağlayıcı sözümüz harada sual əvəzliyidir. Burada da sual formasını itirib, sual funksiyasını itirib. Harada istəyirsən, orada qal. Burada da harada istəyirsən sual tələb etmir, amma orada qal. Harda istəyirsənsə orada. Bu hissə, bu cümlə bizə sual əmələ gətirir, sual formalaşdırır. Deməli, bu bizdə baş cümlədir. Digər cümləmiz isə budaq cümlədir. Deməli, bağlayıcı sözlərlə yanaşı, bağlayıcı sözlər, belə deyək də, bağlayıcı sözlər sual vəzifələri ilə yanaşı, bəzən o zaman ki, o yerə ki, o vaxt ki, kim ki, daha doğrusu hər kim ki, o yerə ki, o yerdə ki, o vaxt ki, sözləri ilə də ifadə oluna bilər. Məsələn, deyirəm ki, o yerə ki, insan ayağı dəymir, insan ayağı dəymir. Orada ilanlar məskən salır. İlanlar məskən salır. Baxaq, o yerə ki. Cümləyə baxaq, o yerə ki, insan ayağı dəymir. Bu cümlə bizdə sual formalaşdırmır. Amma orada ilanlar məskən salır. Harada? Orada. Sual formalaşdırdığı üçün bu cümlə baş cümlədir. Digər cümlə isə budaq cümlədir. Və hər zamanki kimi budaq cümlə baş cümlədən asılı vəziyyətə düşür. Və yaxud da deyirəm ki, o vaxt ki, səni çağırdım, sən gəlmədin. O vaxt ki, səni çağırdım, sən gəlmədin. Bax, o vaxt ki, səni çağırdım. Burada sual əmələ gəlmir, amma deyirəm, sən gəlmədin. Nə zaman? O vaxt ki, səni çağırdım, o zaman. Səni çağıranda gəlmədin. Sual formalaşdıran, sual tələb edən cümlə baş cümlədir. Qeyd edirəm. Yenə də həmin suala cavab verən hissə isə budaq cümlədə yerləşir. Bir növ budaq cümlə baş cümlədə buraxılan üzvün yerində işlənir. Daha sonra tabeli mürəkkəb cümləni bir-birinə bağlayan vasitələrdən danışaq. Şəkilçilərdən. Hansı şəkilçilər tabeli mürəkkəb cümlələri bir-birinə bağlaya bilir? Deməli, sase şərt şəkli, sase həm fiilin şərt şəkli kimi, həm də isə hissəciyi kimi işləndiyi halda, hər iki halda tabeli mürəkkəb cümləni bir-birinə bağlayır və bu halda birinci bir qayda olaraq bu da, daha sonra isə baş cümlə işlənir. Biz fiilin şərt şəkli haqqında danışdıqda qeyd etmişdik ki, fiilin şərt şəkli sadə müstəqil cümlənin xəbəri ola bilmir. Sadəcə tabeli mürəkkəb cümlələrdə budaq cümlənin xəbəri olur. Məsələn, deyirəm, oxusa, qazanacaq. Qazanacaq. Biz bu sahanı görəndə heç düşünmədən deyirik ki, bu cümlə tabeli mürəkkəb cümlədir və birinci budaq, daha sonra isə baş cümlə işlənmişdir. Burada fiilin şərt şəkli kimi işlənib.
Və yaxud da ola bilər ki, fiilin şeç şəkli yox, isə hissəciyidir. Deyirəm, o gedirsə, mən də gedirəm. Burada da sasə var, getmək, indiki zaman fiilin xəbər şəkli isə hissəciyi ilə işlənmişdir. Burada da tabiri mürəkkəb cümlə işlənib və əvvəlcə budaq, sonra isə baş cümlə işlənmişdir. Eyni zamanda sasə fiilin şərt şəkli və isə hissəciyi, üstəgəl dadə ədatı və ya sasə üstəgəl belə ədatı. Bunlar da tabii mürəkkəb cümləni bağlaya bilir. Bunlarda da bir qayda olaraq əvvəlcə budaq, sonra baş cümlə işlənir. Məsələn, deyirəm ki, oxusa da, öyrənmədi. Bir növ qarşılaşdırma məzmununu yaradır. Oxusa, üstəgəl da, burada da birinci budaq, daha sonra isə baş cümlə işlənmişdir. Və ya sasə üstəgəl belə. Məsələn, deyirəm ki, o gəlsə belə. Gəlsə belə. Bağışlamaram. Bağışlamaram. Burada da sasə üstəgəl belənin köməyi ilə yaranan tabiri mürəkkəb cümlə. İlk öncə budaq cümlə, daha sonra isə baş cümlə işlənmişdir. Nədə diqqətli oluruq, deməli şagirdlər? Diqqətli oluruq isə tabisizlik bağlayıcısı ilə. Məsələn, deyirəm, o müəllimdir. Mən isə mühəndis. O müəllimdir, mən isə mühəndis. Bax, burada diqqətli oluruq. İsə bağlayıcısı bizi çaşdırmasın. İsə bağlayıcısı vergülsüz işlənir. Amma sasə işləndiyi zaman həmin cümlələrdə biz vergüldən istifadə edirik. Sasə üstəgəl də, sasə üstəgəl belə. Və bu budaq cümlədə birinci tərəfdə işlənib. Cümlənin xəbəri vəzifəsində çıxış edir. Cümlənin xəbəri vəzifəsində çıxış edir. Amma digəri isə o müəllimdir, mən isə mühəndis. Burada isə bağlayıcı kimi işləndikdə cümlə üzvü olmur. Cümlə üzvü olmur isə bağlayıcısı müəllimdir kim? O, mühəndisdir kim? Mühəndisəm kim? Mən. Təklikdə cümlə üzvü olur. Heç bir cümlə üzvü olmur təklikdə. Yəni belə deyək. Bağlayıcı kimi cümlə üzvü olmur. Amma isə istədiyi və yaxud da fiilin şərt şəkli kimi cümlənin xəbərində işlənir və istədik və yaxud da şərt şəkli kimi çıxış edir. Daha sonra tabiri mürəkkəb cümləni bağlayan vasitələr hansılardır? Deməli, tabiri mürəkkəb cümləni bağlayan vasitələr, intonasiyadan da danışdıq, nələrdir? Tabiri mürəkkəb cümləni bağlayan vasitələr bura eyni zamanda daxildir. M ədatı. Aha, deməli, M ədatı. M ədatı da tabiri mürəkkəb cümləni bir-birinə bağlaya bilir. Sual ədatı bu cümlələrdə də bir növ sual funksiyasını itirir. Deməli, burada da ikili formu özünü göstərə bilər. Həm baş cümlə birinci gələ bilər, həm də budaq cümlə birinci gələ bilər. Bu necə mümkündür? Hansı halda mümkündür? Baxırıq. Məsələn, deyirəm ki, oxudunmu? Gəl danış. Gəldinmi? Biləsən nələr çəkirəm. Deməli,
Biz mumini Q ilə əvəzləsək, sasə ilə əvəzləsək, oxudunmu gəl danış, oxudunsa gəl danış. Bilirik ki, sasənin işləndiyi cümlələrdə də bir qayda olaraq əvvəlcə budaq, sonra baş cümlə gəlir. Deməli, mumi ədatını sasə ilə əvəzlədiyimiz an biz əvvəlcə budaq cümlə işlənəcək burada. Amma biz bunu Q ilə əvəzləsək, bilirik ki, Q ilə işlənən cümlələrdə isə bir qayda olaraq əvvəlcə baş, sonra budaq cümlə işlənir. Gəldinmi biləsən nələr çəkirəm, gəldin ki biləsən nələr çəkirəm. Burada Q ilə əvəzləndi. Bu halda isə əvvəlcə baş, sonra isə budaq cümlə işlənəcək. Daha sonra biz qeyd etdik ki, dərsimizin əvvəlində qeyd etdik ki, tabisli mürəkkəb cümlələrdən fərqli olaraq mübtədanın xəbərin ayrıca olmağı, uzlaşmağı vacib şərt deyil. Yəni elə cümlələr var ki, bax biz bu bağlayıcı vasitəli keçdik, öyrəndik ki, tabeli mürəkkəb cümlələr hansı vasitələrlə bir-birinə bağlanır. Və bunları bilməklə, öyrənməklə biz tabeli mürəkkəb cümlələri və onlarda baş və budaq cümlənin yerini asanlıqla müəyyən edə bilərik. Amma necə olur ki, tabeli mürəkkəb cümlədə, yəni mürəkkəb cümlədə mübtəda və xəbər ayrı-ayrılıqda işləmir. Yəni tabeli mürəkkəb cümlədə bu şərt vacib deyil. Bax biz bundan əvvəl də rast gəldik. Deyirəm ki, oxudunsa gəl danış. Bax bu cümləmizə diqqət edək. Sildim, yenidən yazım. Oxudunsa gəl danış. Bax oxudun. Kim? Sən. Danış. Kim? Sən. Hər ikisini sən icra etdi. Biz deməyəcəyik ki, burada mübtəda xəbər ayrıca yoxdur. Hər ikisini sən icra etdi. Buna görə sadə cümlədir. Xeyr. Əgər sağ varsa, biz heç bir sual vermirik. Düşünmədən deyirik ki, bu tabeli mürəkkəb cümlədir. Yəni, bağlayıcı vasitələri görürüksə, sasə üstə gəl dadə, sasə üstə gəl belə, tabellik bağlayıcılarını görürüksə, biz deyirik ki, bu tabeli mürəkkəb cümlədir. Daha sonra, elə cümlələrimiz var ki, həmciz xəbərli, məsələn, sadə bir cümlə yazıram. Deyirəm, mən gəldim, amma səni görmədim. Buna görə də bəzən tabesizlik bağlayıcıları da tabeli mürəkkəb cümlənin tərkibində iştirak edə bilir. Amma səni görmədim. Cümləyə baxsaq, gəldim, kim, mən, səni görmədim, kim, yenə mən. Hər ikisi mən icra etdiyinə görə biz deyirik ki, bu tabesiz, daha doğrusu sadə cümlədir. Amma biz bəzi modal sözləri, məsələn, düzü, doğrusu, düzdür, doğrudur modal sözləri tabeli mürəkkəb cümləni əmələ gətirir. Biz bu cür sadə cümlələrin əvvəlinə bu modal sözlərdən hər hansı birini əlavə etsək, birbaşa biz deyirik ki, bu cümlə tabeli mürəkkəb cümlədir. Baxmırıq ki, burada iki xəbər bir mübtəda ilə uzlaşır. Bu varsa düzü, doğrusu və yaxud da doğrusu mən gəldim, amma səni görmədim. Düşünmədən deyirik ki, bu cümlə mürəkkəb cümlədir və tabeli mürəkkəb cümlədir. Bax, amma, ancaq, lakin bağlayıcıları da deməli tabeli mürəkkəb cümlənin tərkibində iştirak edə bilərlər. Amma bu qaydalar əsasında, bu şərtlər əsasında. Və ya belə bir nümunə yazıram. Tutaq ki, ona inanırdım. Lakin getmədim. Bax, yenə eyni qayda. İnanırdım kim? Mən. Getmədim. Kim? Mən. Bu bizə tabesiz mürəkkəb, sadə cümlədir. Amma desəm ki, doğrusu ona inanırdım, lakin getmədim. Burada deməli, amma ancaq lakin bağlayıcıları da yenə də qeyd edirəm. Tabeli mürəkkəb cümlənin tərkibində iştirak edə bilər. Amma bu modal sözlər işləndiyi zaman. Bunlar olmasa biz bunu adlandırırıq həmciz xəbərli sadə cümlə və yaxud da həmciz mübtədalıq sadə cümlələr. Daha sonra deməli, bir daha qayıtmaq istəyirəm bağlayıcı sözə. Deməli, biz qeyd etdik ki, bağlayıcı sözlər sual əvəzliklərlə ifadə olunur və onların işləndiyi cümlələrdə əvvəlcə budaq, sonra isə baş cümlə
işlənir. Bu zaman ikinci gələn baş cümlədə bağlayıcı sözə qarşılıq söz də verilir. Bağlayıcı sözə qarşılıq söz. Yəni bağlayıcı söz sual əvəzliyi ilə ifadə olunur və həmin sual əvəzliyinin qarşılığı olaraq digər cümlədə qarşılıq söz də verilir. Qarşılıq sözlər bir növ əvəzlik gəliblər adlanır. Əvəzlik gəliblər. Yəni əvəzlik gəlib və yaxud da qarşılıq söz. Belə deyək də, bütün qarşılıq sözlər əvəzlik gəliblərlə ifadə olunur, amma bütün əvəzlik gəlibləri biz qarşılıq söz adlandıra bilmərik. Bu nə deməkdir? Məsələn, nümunə olaraq yazıram ki, biz qeyd etdik ki, qarşılıq sözlər budaq cümlədə verilən bağlayıcı sözlərin qarşılığı olaraq baş cümlədə işlənir. Məsələn, nümunə olaraq göstərirəm ki, məsələn, tutaq ki, məsələn, deyirəm ki, kimi istəyirsən, dəvət elə. Elə. Qarşılıq sözlər bəzən cümlədə işlənməyə də bilər, buraxıla da bilər. Biz onu bərpa edə bilərik. Kimi istəyirsən dəvət elə. Burada kimi bağlayıcı sözdür. Kimi istəyirsən deyə bilərik, onu dəvət elə. Deməli, qarşılıq söz cümlədə işlənməyə də bilər və biz onu bərpa edə bilərik. Bir növ budaq cümlədəki bağlayıcı sözün qarşılığıdır, qarşılıq söz. Və yaxud da deyirəm ki, nə istəyirsən et, nə istəyirsən et və ya deyirəm ki, nə istəyirsən onu et. Yəni, bir növ əvəzlik gəliblər, yəni qarşılıq sözlər cümlədə buraxıla bilər. Biz onu budaq cümlədəki bağlayıcı sözə əsasən müəyyən edə bilərik. Əgər budaq cümlədəki bağlayıcı sözün qarşılığı olaraq işlənibsə, nəyi istəyirsən, onu əldə et. Burada olacaq qarşılıq söz. Yox, əgər budaq cümlədəki bağlayıcı sözün qarşılığı olaraq işlənmirsə, o zaman o qarşılıq söz yox, sadəcə olaraq əvəzlik gəlib kimi çıxış edəcək. Məsələn, deyirəm ki, tutaq ki, o elə uşaqdır ki, heç kim ondan inciməyib. Burada elə əvəzlik gəlibdir, amma qarşılıq söz deyil. Niyə qarşılıq söz deyil? Ona görə ki, hər hansısa bağlayıcı sözün qarşılığı kimi verilməyib. Desəm ki, necə istəyirsən elə et. Burada necə, elə bir-birinə qarşılıq söz kimi verilir. Amma deyirəm, o elə oğlandır ki, elə uşaqdır ki, heç kimin xətrinə dəyməyib və yaxud da heç kim ondan inciməyib. Burada isə işlənəcək bağlayıcı söz kimi. Bəs bu bağlayıcı sözlə qarşılıq olaraq verilən qarşılıq söz əvəzlik gəlib bir növ nə ilə ifadə olunur? Müxtəlif formada olan sözlərlə ifadə olunur. Əsasən işarə əvəzlikləri ilə o, bu, elə, belə, həmin, daha sonra ondadır, bundadır, odur, budur, bundadır, oradadır, buradadır və s. sözlərlə ifadə olunur. Buradadır. İşarə və yaxud da işarə məzmunu olan, bildirən müxtəlif ifadələrlə işlənir və budaq cümlənin növünü müəyyən etməyə kömək edir. Məsələn, başqa bir nümunə yazıram. Məsələn, arzum budur ki, səni görüm. Diqqət edək, burada budur nədir? Əvəzlik gəlibdir, amma qarşılıq söz deyil. Çünki bağlayıcı sözün, yəni sual əvəzliyinin qarşılığı olaraq budaq cümlədə, bağlayıcı sözün qarşılığı olaraq baş cümlədə budur sözü
qarşılıq söz kimi işlənməyib. Amma o necə istədi, elə etdi. Elə etdi. Burada necə, elə. Bax, necə istədi, zərflikdir. Bir növ bağlayıcı söz hansı cümlə üzvüdürsə, əvəzlik gəlib də həmin cümlə üzvü kimi çıxış edir. Budur, burada əvəzlik gəlibdir, amma qarşılıq söz deyildir. Daha qeyd edirəm. Amma necə həm bağlayıcı sözdür, elə isə qarşılıq sözdür. O zaman qarşılıq söz olur ki, bağlayıcı sözün qarşılığı kimi növbəti cümlədə iştirak edir. Tabiri mürəkkəb cümlə haqqında danışacaqlarımız bu qədər. Kanalımıza abunə olmağı, fikirlərinizi bizimlə bölüşməyi, videomuzu bəyənməyi və bizdən daha hansı mövzuları eşitmək, dinləmək istəyirsiniz, bu haqda fikirlərinizi yazmağı unutmayın. Hər birinizə təşəkkür edirəm.